Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə, keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin əldə etməsi, saxlaması, daşıması və satmasında şübhəli bilinən Bakı şəhər sakini İdris Qəmbərov saxlanılıb. Həmin şəxsin üzərinə baxış keçirilən zaman 5 kilograma yaxın narkotik vasitə olan marihuana və 1 kilogramdan çox heroin aşkar olunaraq götürülüb. Faktla bağlı Quba rayon polis şöbəsində cinayət işi başlanılıb. Mənim Qəmbərov İdris, Bakı şəhər sakiniyəm, narkotik vasitələri dövriyyəsində məşğul olduğum üçün Quba rayon polis şöbəsində saxlamışam, əməkdaşları tərəfindən saxlanılmışam. Üzərimdə 5 kilo narkotik çıxıb, Məşə 1 kilo da heroin. Ümumiyyətə nə qədər çıxıb? 6 kilo. Tutduğunuz əmələ görə peşmansız? Çox. Məhkəmənin qərarı ilə İdris Qəmbərovun barəsində həbs qəti imkan tədbiri seçilir. Emin Kərimov, Müşahibə Mikayıl qızı, Çingiz Qədimov, Dünya TV.